وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا. Yani Kadir gecesi min aydan efserdi. Allah subhanahu aleyhi buyurdu. Yani günah da ona aitti, bilmirəm. Günahın ait olmağı bilmirəm. Savab hə. Savab işte. Hə. Çünkü Kadir gecesi gecə daxı. Gecə müddətidir. O vaxt günah ola bilsə də, lakin az ola bilər. Əsas savab iş, insan istəsə eləyə bilər. Amma günah da o qədər yazılı bilmirəm. Deyəm mənə. Amma elhamdülillah savab yazılır da. Allah subhanətə buyurur, Leylətül qadri xeyru min əlfi şahır. Qədri gecəsi min aydan əfsəldir. Yeganə gecədir, yəni il boyu yeganə gecədir. Lakin, düzdür, axır 10 gecə hamısı əfsəldir. Cüt gecələri də əfsəldir. Ayırma lazım deyil. Hələ bir yaxşı söhbət oldu, qardaş deyir, məsələn, tək gecəni axtaram. Deyirəm, sən axtarma, hələ 10 gecənin hamısının gecənin bir hissəsin. İbadət elə, dua elə, zikir elə. O gecəni necə keçirəsən? Quran oxumaqla, zikir eləməklə, namazla, dua elə. Və əsasən də dua. Əsasən də dua. Çünki Ayşə radiyallahu anha deyəndə, ya Rasulallah, hansı duanı eləyim? Demədi, hansı namaz qılığım, necə qılığım, bəlkə artıq qılığım, hansı zikir eləyim? Dua məsələsini gətirdi ortaya. Və Peyğəmbər sallallahu aleyhi ve sellemlə soruşdu və baxmayaraq Peyğəmbər sallallahu aleyhi ve sellem yanında idi, lakin soruşurdu. Və Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, dua eləyəndə, bu duanı. Dua da qıssadır. Allahümme inna kafumun tuhibu l'affa fa'fu anni. Qıssa duadır. Düzdür, orada artırırlar bəzi qardaşlar kerimun. Lakin sabit yoxdur. Hədisdə yoxdur. Lakin deyə bilərsən. Kim deyə səyib etməz. Amma hədisdə gəlib Allahümme inna kafumun tuhibu l'affa fa'fu anni. Budur sabit. Hədisdə gələn. Bunu göstərir Qədr gecəsi. Duanın məqamı, yeri, xüsusən də fürsətdir. Duada da nəyi istəmək? Bağışlanmaq. Çünki hər halda qul çox şey istəyə bilərdi. Lakin, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu duanı elə bağışlanmağı istə Allah Taala. Ona görə əsas çox edilən dua babıdır. Çünki mömin günah olur da, günah var, böyük günahlar var, küçük günahlar. Hətta ibadəti layiqincə görsə eləyə bilmirsən. Görmürsən namazdan sonra dərhal, salamu aleykum, rahmetullah, salamu aleykum, rahmetullah, estağfurullah, estağfurullah, estağfurullah. Nə oldu, günah elədin? Hansı ki, ən əhsəl əməlləri eləyirdin, namaz qılırdın. Lakin ona deyirsən, ne üçün? Çünki deyirsən, ya Rabbi, layiqincə sənin qarşıda diyana bilmədim. Layiqincə sən necə lazım namaz qılmaq sənin qarşısında diyanılmadı. Ona görə bağışla məni. Ona görə biz indi çalışırıq da, amma mömin üçün fürsətdir də. Yəni, onu göstərir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, ümumiyyətlə deyim, istəyir ki, biz təmizlənək. Təmizlənək daxilən, zahirən. Dini əməlləsən, həm daxilən, həm zahirən təmizlənəcəksən. Çünki özün görürsən ki, nə qədər təmizliyi var dində. Hələ zahir əməllərdə. Gündə 5 dəfə namaz. O deməkdir ki, gündə 5 dəfə dastamaz. Qüsur. Heç olmasa həftədə bir dəfə. Cümə qüsli. Evli deyilsənsə. Məsələn, başqa. Təmizlik. Ətir vurmaq. Sanırsaq, soğan yemsənsə bizim yanımızda diyanma. Yəni, dinimiz təmizliyindir, mədəniyyətdir. Yüksək mədəniyyət, yüksək təmizlik, yüksək əxlaq. Hansı ki, olmayıb, olmayacaq da. Lakin insanların problemi nədədir? İnsanlar İslam dinin bilmirlər, qəflətdədirlər, qafidirlər. Həmçinin də bundan da məhrumdurlar. Onun nəticəsində başa düşmürlər ki, axirət var, axirətdə soruşsal olacaq. Zərrəcəndə eləmirsən xeyir göstərəcəklər.
Zerrecen göreceksen, zerrecen ne şer eləmişsən göreceksen. Onu başa düşmür insanlar. Görmürsən, adı Qur'an başa düşmürlər. Hələ başqa şeylərdən danışırlar. Allah subhanahu teala buyurur ki, İnna enzelnahu fi leylatil qadr. Biz Qur'an'ın nazil etdiyi qədər gəlsin. Yani nazil olmağın, Qur'an ne üçün nazil olmağın? Bizim cemaat ölü yoxuyor. Bizim cemaatda elə fikirləşənlər var ki, bizə aid deyil. Mollamiyə aid deyil. Bizim cemaatdan elə fikirləşir ki, qorxurlar Qur'an oxuyanda. Deyirlər, abi, sağ zəlzəl olacaq. Abi, ne şox şey, ölü var burada. Görün, necə geridə qalan adamdır o. O geridə qalan insanlardır bunlar əslində. Görün, necə cahidlər, savadsızdırlar. Nə olsa akademiksən. Dünyalı cəhətdə ola bilər, lan ki, din cəhətdə savadsızsan. Nə qədər, hətta Quran barədə nə qədər səhvlər var. O ki, qaldı biz başqa məsələlərdən danışırıq. Ona görə nə ehtiyac var? Dəvətə ehtiyac var, insanları öyrətmək, xüsusən təzə nəsli, düzgün başa salmaq, düzgün yönətmək. Bu da hamımızın boynundadır. Biz, bizdən sonra gələnlərin. Ona görə, qardaşlar, adı var, hətta namaz qılanlar öyle şeylər var, düzgün başa düşmürlər. Görürsün, mumlar çoxdur. Mumların səbəbi nə deyir çoxluqda? Mənhəci bilmirlər ona görə. Mənhəci bilsəydilər, heç kəs o cür azmışları yaxın yanmazdı. Tərk eləyərlər dərhal. Mənhəci bilmədiklərinə görə, onlar da istifadə edir bundan. Çox məsələ var. Namaz qılanlar görürsən, hətta qədər gecəsi, tək gecələrdən cüt gecələrə ayrılırlar. 27-sinə ayrılırlar. Ya yozun tiklərdən danışmır onlardan. Hələ biz hələm öz müşkilərdən danışırıq. Ona görə belə problemlər çoxdur. Ona görə bu gecələr bağışlanmaq əsas, bağışlanmaq. Tövbə nədir? Tövbə təmizliyidir. İnsan əgər istəyirsə, tövbə eləmək, deməli, istəyir təmizlənsin, düzəlsin. Ona görə, elhamdülillah, babu duanı çox eləyin. Affu. Allahumma innaka afuvun, tuhibbul affa, fa'fu anni. Allahumma innaka afuvun, sən əf edənsən. Allah bağışlayandır, sən gəyib, nöş bundan istifadə eləmirsən. İnsanlar qəribə deyir. Deyir, mən nədən bağışlayım, mən günah eləmirəm ki. Özü də namaz qılmır ha. Başa düşmür ki, ən böyük elə günahlardan biri şirkdən sonra namaz qılmamaqdır. Namaz qılmamaq işiddən də pisdir. Namaz qılmamaq nə bilim, filan kəslər də pisdir, hər şeydən pisdir. Başa düşmür. Allah qoyub gedir məsələn ətə, Allah qoyub gedir məsələn daşa, Allah qoyub gedir ağaca yalvarırlar. Yani başa düşmüyümlər. Hansı ki Allah əf edən Allahdır. Allah subhanahu teala ki ud'uni estecib lekum. Mənə dua edin, mənə, başqasına yox. Mən sizə qəbul edəcəm. Lakin yox. Deyirlər yox, biz birbaşa istəyənmərik. Tanışdığınla lazımdır. Geri məsələn qəsbədi məhsəyana məsələn, Rusiya tərcüməsi odda ətağana. Məsələn, deyirik ki, ona sən get istə, tanışdığına. Yox, səhvdir, səhvdir. Birbaşa istə, qoxma. Bu, bizlə kristiyanların, xristiyanların fərqi bundadır. Biz birbaşa istəyirik, onlar yox. Elhamdülillah, yəni ona görə Allahümme inəkə afubun, sən əf edənsən. Və hələm üstəlik Allah, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, tuhibbu ləafva, Peyğəmbər tanıyırıq Allahı. Deyir Allahım, deyinə ki Allahım, sən əf edənsən və hələm üstəliyi də tuhibbul affa, əf etməyi sevirsən. Allah xoş deyir, o qulundan ki ona tövbə eləyir. Hətta bir vaxtda gəlir ki, əgər insanlar günah eləməsəydi, onları məhv edib elə qövm gətirərdi ki, onlar günah eləsinlər, Allahdan bağışlanmağı diləsinlər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün döyüşdə görür ki, uşaq anasını itirib. Sonra axırda döyüşdə ana, baba bir-birlərini tapırlar. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, baxın necə onlar bağlanıblar bir-birlərinə.
deyir, Allah da elə qulu ondan da daha çox sevir. Əgər ona doğru getsə. Ona görə deyir ki, tuhibbul affa, affet və bağışlayırsan. Ona görə o müqavimdə deyir ki, fa'fu anni, mənə bağışla. Ona görə burada qıssa, bir şey versin, qıssa saatlarla yox. Qıssa, aydın və böyük mənalar daşıyan cümlə idi. Ona görə qardaşlar, bu gecələr əsas bunlara düzdür namaz, namaz günümüz əlhamdülillah ibadətlə keçir. Oruc olanda səhərdən axşamə qədər ibadətdir. Heç də eləməsə öndə Quran oxumasan, namaz qılmasan da orucsan, ibadətdəsən. Gecəsi də o belə. Taravih, iftar özü də ibadətdir. Taravih, sonra Quran-ı Kerim, zikir, dua, elhamdülillah. İndi az qalıb, az qalıb, indi elhamdülillah Allah nəsib eləsin sonuna da bizə. Sonunu da. Qalan gecələr istifadə edin. Fərq qoymayın tək cüt gecəyə. Səhv deyil gecə səhərəcən qalmaq. Bax bərə, ola bilsin kimsə deyib bütün gecən qalmaq da, amma gecənin bir hissəsini də ibadət eləsən, kifayət eləyir. Elhamdülillah. Allah bizi bağışlayan qullarından etsin.